Əli Həsənov və Elman İsmayılov tərəfindən hüquqların pozulub, Bərdə rayonunda tikilmiş olan yeni hündür mərtəbəli binalardan məni və ailəmi mənzillə təmin etməlidirlər. Mən artıq həm şəhid ailəsiyəm, həm müharibə veteraniyəm, həm də qəhrəman ananın oğluyam. Onlar məni evlə təmin etmədi. Ağdərə rayonundan Bərdə şəhərinə məcburi köçkün düşmüş Məstanov Nazim hazırda Bərdənin Şorali kəndindəki məktəbdə yaşayır. Şikayətçinin sözlərinə görə məmurlar onun hüququnu pozaraq haqqı olan evi ona verməyiblər. Məstanov Nazim məsələ ilə bağlı məhkəməyə müraciət etdikdən sonra məhkəmə onun xeyrinə qərar verib. Amma aidiyyatı qurumlar hələ də haqqı olan evi ona vermirlər. Kanal 13 televiziya komandasına sizdən artıq dərəcədə xahiş edirəm ki, mən Ağdərə rayonunun məcburi köçkün 1992-ci ildə Ağdərə rayonundan məcburi köçkün düşmüşəm, 90-cı ildə yaşayıram, düşmüşəm. Bərdə rayonunun Şorəli kənd tam orta məktəbində yaşayıram. Yaşadığım bir otaq, otaqdan ibarətdir. Ailə üzvlərim çox acınacaqlı bir vəziyyətdə yaşayır. Çünki otağımda nə polu yox, nə pataloku yox. Ancaq dörd bir tərəfi betonla mühasirəyə almış bir otaqdır. Yaşayış tərzim də çox pis vəziyyətdədir. Artıq qış ayları başlayır. Mənim də dövlət tərəfindən heç bir müavinət almıram. Vəziyyətim gərgindir. Az yaşlı oğlumla, evladımla birgə, xəstə ailəmlə birgə, özür istəyirəm sizdən, yaşayıram həmin Bərdə rayonu Şorəli kənd tam orta məktəbində. Sizdən artıq dədədə xahiş edirəm ki, mənim məmurlar tərəfindən keçmiş dövlət komitəsi qaçqınları və məcburi köçkünlər üzrə dövlət komitəsi Əli Həsənov və Elman İsmayılov tərəfindən hüquqların pozulub, Bərdə rayonunda tikilmiş olan yeni hündür mərtəbəli binalardan məni və ailəmi mənzillə təmin etməlidirlər. Mən artıq həm şəhid ailəsiyəm, həm müharibə veteraniyəm, həm də qəhrəman ananın oğluyam. Onlar məni evlə təmin etmədi. Mən artıq sivil yolla müraciət etdim Gəncə İnzibati İqtisad Məhkəməsinə. Gəncə İnzibati İqtisad Məhkəməsi və Apellyasiya Məhkəməsi və bir də Ali Məhkəmə İnzibat Məhkəməsi mənim hüquqlarımı bərpa etdilər və qərar çıxdı ki, həmin ailə hökmən məcburi qaydada mənzillə təmin edilməlidir. Artıq 2015-ci ildə çıxan qərar, üç məhkəmənin qərarı, üç qərardan ibarət olan məhkəmə qərarları indiyə qədər icra olunmur. Məstanov Nazimin sözlərinə görə hazırda məktəbdə ailəsi ilə birgə məşğullaşdığı sinif otağı çox acınacaqlı durumdadır. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Əsəmar rayonunun məhkəməsinin icra şöbəsinə, hal-hazırda icra şöbəsinin rəisi Rəşad müəllimə dəfələrlə müraciət etmişəm. Etdiyim müraciətlərə baxmayaraq, mənim bu haqlı sivil yolla məhkəmə qərarları, pozulmuş hüquqlarımı bərpa etmişəm və bərpa etdiyimə baxmayaraq, hal-hazırda aidiyyəti orqanlar mənim evimin verilməsi ilə bağlı heç biri maraqlanmır. Sanki mən Azərbaycan vətəndaşı deyiləm. Bu məmurların özbaşınalıqları, vəzifələrdən sui-istifadə etməkləri, məmur özbaşınalıqları dəfələrlə məni kimi vətəndaşların vəhşicəsinə hüquqlarını pozurlar. İndi xahiş edirəm, mən bu yaşadığım yeri sizə əyani şəkildə tam kamera vasitəsilə tam çəkəcəm, sizə göndərəcəm. Xahiş edirəm, mənim yaşayış tərzimi, yaşayış otağımı siz maraqla, diqqətlə baxasınız və görəsiniz ki, mənim ailəm və az yaşlı körpəm hansı vəziyyətdə, hansı zamanədə bu vəziyyətdə bəm, insanlar, ailə yaşayarmı? Buna heç bir vətəndaş dözə bilməz. Artıq səbrimiz tükənib.